rəfd eləyək. Əla. Sizdə hərəkət eləyir. Dibəlinə inirik, qaba təzik göstəririk. Və əla, dalğıcın suda hərəkət eləyir. Super, əla. Aferin, Ali. Aha. Vay, deməli, dizaynını da verdi. Üzərində. Əla. Bir qədər çox. Amma hərəkət eləyir suda. Aferin, Nuray. Bir də Nuray okyan dizaynı verib mavi rənglə. Əla. Bir daha tərcüməmizi davam eləyək. Baxa. Əla. Aha. Aferin. Şagirdlərinizə bu bacarıqlarına görə təşəkkür edirik və alqışlayaq.